Və istərdik ki, qəhrəmanımız haqqında daha bir dəyərli millət vəkilimiz danışsın. Sözü millət vəkilimiz Elman Məmmədova verir. Buyursun. Axşamınız xeyir, əziz dostlar. Hamınızı salamlayıram. Xüsusilə İBAD-ın bu tədbirinə qardaş Türkiyəmizdən zəhmət çəkib gəlmiş, təşrif buyurmuş çox əziz müsafirlərimizi salamlayıram. Çox sağ olun ki, siz gəlmişsiniz. Mən İBAD haqqında millət vəkili kimi yox, İBAD-ın döyüşçü yoldaşı kimi danışacağım. Qarabağ döyüşçüsü kimi, o müharibənin odun alovun görmüş bir insan kimi danışacağım. Yəni müharibəni görməyən, o anları yaşamayan insanlar tam təsəvvür edə bilməzlər ki, İBAD hansı qəhrəmanlığı edib, necə qəhrəmanlığı edib və o anda hansı məqamları yaşayıbdır. Mən 4 il o müharibənin odun alovunun içərisində olmuşam. Belə oğullar, İBAD kimi oğullar, hər hansı bir hərəkəti etməyə qərar verəndə sonun fikirləşmirlər ki, nə olacaq? Bircə şey fikirləşirlər ki, mən bunu edəcəm. Və bizim əzizimiz, Azərbaycan xalqımızın fəxri, Türk xalqlarının fəxri, İBAD qardaşımız, düşmənin öz yuvasında, öz qərargahında, bütün dünyada ad çıxartmış bir qatili, bir türk düşmənini, bir canini, bir terrorçunu getdi, diç çöktürdü, başını kəsdi, gətirdi. Bu, bütün Azərbaycan xalqına, bütün türk xalqına bir mesaj oldu ki, türkün dizi bükülməz, türk əyilməz, türk düşməni çöktürər və sözün deyər lazım gələndə. Və bu düşmənlərə bir mesaj oldu ki, biz varıq və biz torpaqlarımızı sizdən azad eləmək üçün ölümü gözümüzün qabağına alıb hər şeyə qadirik. İBAD bunu sübut elədi. Və İBADlar tək deyil Azərbaycanda. Çoxdur. Minlərlədir, 10 minlərlədir, 100 minlərlədir. Yeri gələndə sözlərin deyirlər. Necə ki İBAD Hüseynov dedi. Hələ İBAD-ın qəhrəmanlıq yolu başa çatmayıbdır. Davam eləyir. İBAD bugün özünün həyatı, fəaliyyəti ilə gənc nəsilə, əskərlərimizə, arxadan gələn gənc balalarımıza nümunə görsədir, dərs keçir, təbliğat aparır, həyat örgədir. Və Allahın köməkliyi ilə Aqil Abbas deməli, çox gözəl, qəşəng bir böyük müharibə olacaqdır. Biz torpaqlarımızı azad eləyəcəyik. İBAD onda son sözünü deyəcək döyüşdə. İBAD öpürəm səni, can sağlığı arzu edirəm, təbrik edirəm.